Gəncədə Tələbə Gənclər Təşkilatının birinci regional forumu keçirilir. Forum Prezident yanında Gənclər Fondunun maliyyə dəstəyi və Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının təşkilatçılığı ilə reallaşıb. Tələbə Gənclər Təşkilatlarının ilk regional forumunda orta ixtisas və ali təhsil müəssisələrində təhsil alan gənclər iştirak edib. Tədbir iştirakçılarının ümumi rəyi əsasında gənclər təşkilatlarının fəaliyyəti və gənclər siyasəti ilə bağlı təkliflər paketi hazırlanıb. Forumda həm Bakıdan, həm regionlardan tələbə gənclər təşkilatları iştirak edir və bu bir növ həm də forumun əhəmiyyətinin ondan ibarət olduğunu göstərir ki, kifayət qədər geniş təcrübə mübadiləsi aparılacaq. Forum səmərəli olacaq və forumun nəticəsi olaraq biz tələbə gənclər təşkilatlarımızın bundan sonraki dövrdə inkişafı üçün müəyyən qərarlar qəbul etmiş olacağıq.